televiziyaya baxıram. Görürəm ki, indi sual verirlər ki, müəyyən sənətkarlara niyə efirə çıxmırsınız? Niyə çıxsınlar? Çünki efirlərimiz bərbat günə qalıb. Əgər bugünkü gündə təhsilini bitirmədən bir insan gedib atasının şotuna veriliş aparır və təhsilini bitirmədən hansısa böyük bir sənətkara çıxıb təhsilsiz sual verirsə, əlbəttə ki, bir çox böyük sənətkarlar efirə çıxmayacaqlar. O qədər təhsilini bitirən insanlar qalıb kənarda. Gör, Zaur Kemal nə böyük bir insandır ki, övladı təhsilini bitirmədən axşam saatında, ən reytingli saatda övladı ilə bir yerdə veriliş aparır. Və ev dialoqunda danışırlar. Televiziyada veriliş etikası var. Ata, oğlum, belə sual verir. Gülməli, gülməli, gör televiziyanı nə yerə qoyublar. Ay Zaur, sənin özünə bir sual verən lazımdır. Səni nə ixtiyarla övladının təhsili bitirmədən veriliş aparır? Biz Teleradio Şurası bu məsələyə mütləq dərəcədə nəzarətə götürməlidir. Cəmaat Türkiyədə axşamlar oturur, Sibel Can çıxır, oxuyur, nə bilim, Ajda Pekkan oxuyur, musiqiyə qulaq asanda bizim aparıcılar çağırıb sənətkarları ələ salır. Ayaqqabım belə, ayaqqabımın nə bilim, markası belə, kişinin nə maşını sürür. Cəmaatı maraqlı deyil, hamı işdən yorğun gəlib musiqi dinləmək istəyir, anlayırsınız. Sən yaxşı atasansa övladının təhsilini bitirsin, sonra gəlsin veriliş aparsın. O qədər hal-hazırda təhsil alan insanların yolunun qabağını kəsirsiniz. O qədər hal-hazırda təhsil alıb həvəslə təhsilini bitirmək istəyən insanlar var ki, veriliş aparsınlar.